Aparıcı Günel Həsənzadədən xəbər var. Big Az xəbər verir ki, aparıcı Instagram hesabında yeni fotolarını paylaşıb. Onun paylaşımı izləyicilərin marağına səbəb olub. Fotolara çox sayılı bəyəni gəlib. Sözü gedən fotoları təqdim edirik. Bugündən Azərbaycanda yeni qayda qüvvəyə minir. Azərforum Bakı üzrə istinadən xəbər verir ki, yanvarın 24-dündən etibarən COVID-19 xəstələri ilə təmasda olan şəxslərin karantin nəzarətinə götürülməsi ilə bağlı yeni qayda qüvvəyə minir. Bu barədə Baş nazir Əli Əsədov yanvarın 22-sində qərar imzalayıb. Qərara əsasən Azərbaycan Respublikasının ərazisində havadamcı yolu ilə keçən yoluxucu xəstəliklər zamanı karantin nəzarətinə götürülmə qaydalarına dəyişiklik edilib. Belə ki, karantin müddətində təmasda olan şəxsdə yoluxucu xəstəliyin simptomları aşkar edildikdə həmin şəxs laboratoriya müayinəsindən keçiriləcək. Müayinənin nəticəsi pozitiv olduqda həmin şəxs müalicəyə cəlb olunacaq.